Həyatını itirən Mətanətin qızlarımızdan birinin xalası hal-hazırda telefon xəttindədir. Alo. Alo. Hər vaxtınız xeyir olsun, keçmiş tamam. olsun, Allah rəhmət eləsin. Mətanət kömək eləyən qızdır da, hansı ki kömək eləmək istəyib, ancaq sürüşərək ağırlığı çatmayıbdı ona. Bəs ümumiyyətlə bir yerdə oxuyurdular onlar, yoxsa? Bəli, onlar həm hazırlığa bir yerdə gedirdilər, həm sinif yoldaşı olublar. Mətanət çox həyatsevər, çox belə pozitiv qız idi. Biz bir gün əvvəl 8 vaxtda bir yerdə olmuşuq, danışıb gülmüş, yeyib içmişik, rəqs eləmişik, Mətanət bizlə rəqs eləyib, danışıb gülüb. Yəni, Mətanətin elə bir fikri mümkün deyildi ki, elə bir fikri olsun. Əksinə, nəyəsə dərd eləyəndə, nəyəsə problem eləyəndə, Mətanət bizə dəstək olur. Deyirsə, fikir eləməyin, hər şeyin dərdini niyə çəkirsiniz, niyə belə boş-boş şeyləri ürəyinizi salırsınız. Çox həyatsevər qız idi. O yanındakı qız da rəfiqəsi Əfruz, rəssam idi. Onun evdə də neçə dərə şəkilini çəkib bağışlayıb, onun ad günündə də 14 fevralda ad günü olmuşdu. O rəsim çəkib bağışlamışdı. Mən fikirləşirəm ki, yəni onlar bəlkə də ona şəkil çəkdirməyə çıxıblar. O binadan dənizin mənzərəsi var idi. Çünki intihar ola bilməz. O evdən danışa gülə çıxıb, anası ilə söhbət edib, yeməyi pişirib qoyub, amma mən gedim, gedirəm, hazırla sən də yeməyi ye. Nəsə, belə bir səbəb olmayır ki, bunların ailəsi çox müasir ailədir, kənd yeri olsa da uşaqların yəni dəyər veriblər. Həmçə uşaqlar 3 dənə xala qızıdırlar, fəsbəyən də şəhərdə gəzməklərdə, nə bilim. Aydın da, biz qısa bir fasilədən sonra təkrar dönəcək və sizlə danışacaq, çox xarşı edirəm.